Dilara Hanım'ın talibi gelsin zahmet olmasa. Hoş geldin. Çok teşekkürler. Var olasınız. Gelin eyleşin. Buyurun. Baş üstü ağrı görmesin. Necə mədəni insansız. Baş üstü deyilsiniz. Biz size baş üstü deyirik. Çünkü ahsakalsız. Neçə yaşınız var? Mənsub. Bunu arkanıza böyle soyuq olar. Buyurun. Ha. Sənətimlə 83 yaşım var. 83 sənətdədir. Bəs sənətsiz? Sənətsiz. Göyçə mahalından biz köçəndə, aha, orada köşk nüskası nazarına gəlib, sonra da təxmini bir tarix yazıblar, 70, əslində anadan olma 72 yaşım var. Neçə? Doğma 72. Ha, hələ 72 görünürsünüz. Yəni 80 yaş yani sizə vermək olmaz. Yəni deməyim odur ki, deyir, Abbasam devranım ay belə keçdi. Dolandı rüzgar, ay belə keçdi. Sallandı Dilara xanım, ay belə keçdi. O səbəbdən dedim, yar bu yanda dur. Bax, iş belədir. Özümün 6 uşağım var, Elgiz müəllim. Maşallah, Allah saxlasın. 6-sını da evləndi, 3 oğlandı, 3-ü qızdı. Hamısını evləndirmişəm, evli, eşikli. 11 nəvəm var. Siz özünüz nə sənə sahibisiniz? Mən özüm, sənətiniz nə olub sizin? Əvvəlcə şofer işləmişəm. Maşallah. 17 il müəllim işləmişəm. Siz şofer deyəndə mən təəccüb etdim. Yəni bir ziyalılıq var sizdə. Onun düzdür. Hə, demək ki müəllim idiniz, eyni zamanda şoferlikdə işləyirdiniz. Fəhləlikdən tutmuş. Ta gəlmişəm. Nə müəllimisiniz? Hansı fəni tədris edirdiniz? Əmək təlimi müəllim olmuşam. Qalxoz sədri işləmişəm. Kalxoz sədirdə işləmişəm. İcra nümayəndəsi işləmişəm. Ha. Axırda gəlib işləmişəm, Sabezdə aparıcı mütəxəssis kimi. Bu kalxoz nə iş görür? Pambuq əkirdiniz? Yox, qartof. Ha, kartof əkirdiniz. Qartof çox idi. Gədəbəyranın Arğıran kəndi. Çox gözəl, çox gözəl. Bu sonra... kartof vardı, keçmişdə sarı çiçək deyirdilər ha. Sap sarı kartof. Ha, ax çiçək. Ax çiçək. Yoxdur o bazarlarda. O köşü kəsildi onun. Bitmədi. Yadınıza gəlir o bizim... ahşək kərtofu var idi. Xörəyin içində, məsələn, ətin qoxusu bir, nə bilim, bir şey. O i̇ndi xüsusilə bir kiftə boz başlar. Allah, necə dadlı ilə yəni, hə? Qapqarı olur, indi yeməyin içində... Yox, yoxdur da, yox, sapsarı kəhrəbaya oxşayardı. Hə, çox yeməli... Onu bən niyə kökü kəsildi görəsən? Onu sonra heç cürə onu becərmək mümkün olmadı. Bu xəstəlik zətun onu ləğv elədi. İndi mən o gün bazarda bir dostum var, onunla da bazara getmişdim. Bir tanışı çıxdı, bunlar söhbət edilər, kişi məni gördü. Hayır Gizim əlim, mən neçə vaxtı deyir, sizi axtarıram, deyir. Mən deyir, hövsanlıyam, deyir. Siz bilirsiniz ki, deyir, hövsan soğanının artıq yox olmaq təhlükəsi qarşısındadır. O bilirsiniz nə soğan, dünyada analoqu yox, deyir o. Əli soğan. Bir bəyəfəndi də gəlib, Dilarə xanım, onu da dəvət eləyirəm. Bir bəyəfəndi də gəlib. Bir gün Dilarə xanımın günüdür. Seçim eləyək görək.
Hoş gelmişsiniz. Buyurun eyleşin. Nerman dayı. Salam meleküm. Teşekkür. Mikrofon götürün. O bu taraftan. Verin mikrofon zahmet olmasa. Nerman dayı neçə yaşınız var? Salam meleküm. Salam. Neçə yaşınız var? 71. Yaxın tut mikrofonu. 71. Ama maşallah yaxşı qalmışsınız. Özünüzə baxan adam oxşuyorsunuz. Fikir verən. İdman falan edirsiniz? Xeyr. Nə sənət sahibisiniz? Həm elektrik, həm də şoförəm, sürücü. Ay nə gözəl, elektriksiz həm də, həm də... İndi işləmirəm, düzdür. Sürücü işləmirəm, ancaq elektrik işləyirəm. Elektrik kimi işləyirsiniz? Bəli, bəli. Hə, siz evli olmuşsunuz təbii ki. Bəli. Yoldaşınız sağdır, yoxsa rəhmətə gedib? Xeyr, yoldaşım 3 il bundan qabaq, dializ xəstəsiydi, rəhmətə gedib. Allah rəhmət eləsin. Evladlarınız var? Evlad, evlad. Evladlar, 5 evladım var. 4-ü ayrıdır, biri yanımdadır. Yanınızda olan kız böyük, yoksa oğlan? Böyük yanından qalıram. Yoldaşı deyir ki, nəvəm deyir. Hə, oğlunuzdan qalırsınız. Bəli, bəli. Harada qalırsınız? Binə qəsəbəsində. İndi evlənsəz, xanımı ora gətirəcəsiniz? Bəli, bəli, bəli. Neçə otaqdır evimiz? Evimiz indi hər an öz otaqları var. Ha. 4 otaqdır. Yəni eviniz ayrı, Toplana otağınız deyil. Daha doğrusu ev birdir, amma otağınız ayrı. Otağımız ayrıdır, bəli, bəli. Evdəkilər narazı deyil evlənməyə bizə? Xeyr, xeyr. Dəqiq? Bəli. Hə? Soruş. Çox həvəsli insana oxşuyur. Hə. Bəs siz ad gününüz nə vaxtdır? 70, 52-ci ilsiniz? Bəli. Hansı ayda doğulmuşsunuz? Yanvar 14. Bu yaşaya bilər. Bax, bunlar 90 yaşa kimi qadınla yaşaya bilirlər, onu da yaşada bilirlər. Bürcü ancaq, nədir? Ha, bu çox güclü bürcü, çox. Nə? Yanvar ayıdır, oğlaq bürcü, kazirokdur bu. Oğlaq bürcü. Zirvədədir də bu. Həmişə. Orada. Özü də bu il bunun ilidir də, pişik ili gəlir. Sən 52 əcdahalara dərs keçir, 51-ə düşür. Hə. Ona görə də buna evlənmək olar. Ancaq Mansur dayıya mən məsləhət görmürəm. Niyə? Ona görə ki, Mansur dayı yaşı çoxdur, 80 yaşından yuxarıdır. Ancaq... Yox, 80 yaşı yazıblar sənətdə. Yox, indi görürsünüz də indi. Bir var ki, ulduzları barışsın, bu kişinin ulduzu artıq... Sönüb, Allah bilə alırsın. Sönüb demirəm, estağfurullah. Yox, sönüb. Sönə bilər, ona görə ki, Dilarə xanımdan xəbər aldım, dedi ki, mən əqrəb bürcüyəm. Bir dəfə dalaşanda onun yüngül varı sançsa, kişi... Pərişan olacaq. Olmaz da, bunlar ulduzları barışmır, özdə ki, kişinin 6 dənə oğlu kızı var, onlar baxsa daha yaxşı. Yem nəvələri ilə oynasın. Oo. Mən belə məsləhət görürəm. Siz nə deyirsiniz Mansur dayı? Mikrofon verin Mansur dayıya. Dil getsin. Xasiyyət uyğun gəlmir xanım Dilarə xanımdan. Yox, mən yox demirəm. Məsəl üçün mən ağsaqqal indi nə deyir, onu düz deyir. Mansur dayı. Bəli. İndi sizin evlənsəz bu Dilarə xanım sizin evinizə gələcək. Gəlin. Yox. Siz onun evinə gedəcəksiniz. Hə. Bəli. Niyə? Niyə gəlməsin Dilarə xanım sizin evinizə? Mənim Bakıda evim yoxdur. Hardadır bəy evin? Mənim evim Gədəbəy rayonunun Arğıran kəndindədir. Ha, ha. Bu Dilarə xanım oraya gedənməz. Aha. Bunu o deyir, mən burdan heç araya gedənmənəm. Özü də mənə deyir, pullu kişi lazımdır. Bu? Bəli. Dilarə xanım deyir. Bəli. Barış Dəhmət olsun, mikrofon ver ona. Pullu deyə bilməz. Pullu demədim, eyəmə? Elə ha. Söz demədim. Dedim, yəni ki, ərə yani, gedirəmsə kişi baxmalıdır mənə. Dolandıra bilsin də onu. Hə də, təminatı olsun da, təbii ki də. Mikrofon zəhmət, sizdən konuşmaq mı istiyorsunuz? Hə, buyurun. Hə, hə, buyurun. Amma yaş fərqi də ay Mansur dayı, mikrofon ver Mansur dayı. Ay Mansur dayı. Bəli. Siz niyə evdə qalmaq istə, öz evinizdə niyə göçsün da Dilarə sizlə qalsın? Kişi oğlu, mən məqsədim. Hə. Olan uşağımın, ailəmin, onun qızın, gəlinin, heç asının ələyinə dolaşmaq istəmirəm. Hə, başa düşdüm, hə. Bu, məni gərək anlayan, savadlı, qabiliyyətli bir qadın ola ki, hə. Mən ondan söhbət eləyəm. Cavanlar eləki qadın tapa bilmir. Siz 85 yaşında da qadınları tapacaqsınız. Bu mümkünsüz işdir. Ona indi hal-hazırda evladları baxmalıdır. Bəs dedim də. Başa düşürsünüz. O deyir ki, mən evlənmək yəni, istəyirəm. Xanıma əziyyət vermək bu yaşda, bu düzgündür. Biri var ki, sizinlə bir 30 il, 40 il, yəni bu sevgi hekayəniz olub, evladlarınız olub. O xanım sizə baxa bilər. Elciz amma müəllim, belə də bu düzgün deyil axı. Burada eləşənlərin çoxu çox savadlı, qabiliyyətli insanlardır. Bəli. Loğman deyir,
insana, yaşayan insana. Günde bir dəfə, həftədə bir dəfə, ayda bir dəfə. Nə? Günde bir dəfə ət yeməlidir. Ha. Həftədə bir dəfə, loğman deyirək bunu həkim deyir. Həftədə bir dəfə yuyunmalıdır, çinməlidir, dəyişirilməlidir. Bəli. Ayda bir dəfə. İndi sən pensiyan... Həkim oradadır. Hə, düz deyirsiniz. Ay Mansur dayım, pensiyan nə qədərdir, pensiyan? Pensiyan 440 manatdır. Hə, 440 manatdır. Hə, bəli, 440 manatdır. Mən o pensiyayla arvad alıb saxlayan manam. Yox, əlbəttə. Bəs arvad mənsən saxlasın, gəl arvad. Necə? Sakit da, xahiş edin, buyurun. Deyir arvad mənə saxlasın, mən arvadın evinə gedim, gəlin gedim. O məqsədlə. Elə deməyin. Ona görə xan, niyə elə deyirsiniz? Vəziyyəti... Özü dedi də, dedi mən arvadın evinə gedim. İndi siz onu çox bu şəkildə deməyin. Dilara xanım. İndi o deyir, belə istəyirəm. O da belə görür həyatı. Mən istəmirəm. Mən gəlin gedirəm. Mən gəlin gedirəm. Dilara xanım. Bəli. O mənə dedi, mən bu sirri aşmalıyam. Hə. Onun bəs imkanı var da, ehtiyata pulu var, qızılları var. Sağ ol. 400 dənə. Hadi bu kişi başlasın şu problemi. Sizə dedi. Onluq qızıllarım deyir var. İndi onlar deyir. Aa, Dilara xan bizi güldü. Altınlar deyir onluq qızıl. Hə? Mən lazımdır. İstəmirsiniz? Yo, yo. Nə lazımdır? Ona sadəcə lazımdır. Dilara xanıma hədiyə eləsin də. Kişi olsun, yedizdirsin, içizdirsin, evi olsun və s. Həyan, həyan. O mənə baxsın, mənim var. İndi qızıllar olanda düzələcək də, həyan da olacaq. Yo, lazımdır, öz qızılım var. Hə, indi bir dəqiqə onu da danışdıracaq. Siz də duzsuz, ey valla, duz. Belə. Artistizm güclüdür. Elgiz. Sizdə güclüdür. Ona görə ki, Nəsibə Zeynalova bir də ki, o həmkar dostu onunla o qoç bürcü olub, qoç bürcləri. Siz də qoçsuz. Elgiz, bir söz deyim, bəli. Amma bu ikinci bəy deyil, bil, Dilara xanım üçün gəlməyib. Çünki gələndən mən fikir verim, çox, necə deyimsə, gənc görünürsünüz. Maşallah, maşallah, maşallah. Allah sizə sağlam, Nərman dayı. Xoşbəxt, uzun ömür nəsib etsin. Amma siz bir dəfə də olsun Dilara xanıma belə də olsun abırlıdır, baxmadınız. Abırlıdır, abırlıdır. Neyinə məlidir? Gözündə yeməlidir qadın. Yox, girəndə də belə, girəndə kamera onu çəkmir axı, baxardı da ona. Mən baxırdım burada, Dilara xanıma baxmadı. Abırlı kişidir çox, çox abırlı kişidir. Bu abırlı demək. İndi mən belə hesab edirəm. O bir dəfə də baxmıyorsa gəldilərə xanıma, onun abrından, həyasından irəl gəlir. Səhv deyirəm. Ancaq Nərman bir kişilə... Bir göz süzdürərdi, xanım, bir bağlıca. Nərman kişini oğlu bürcüdür. Əqrəb bürcüyü ilə bunlar şahanə bir ömür yaşaya bilərlər, dostum. Kimlə? Bu ikinci bəylə? Bəli, bəli. Yaraşırlar. Onlar yaşla uyğun gəlir. Yaşınız neçədir Dilara xanım sizin? 68. Kişinin də 71. Bəli. Amma heç vaxt deməsin ki, 71 yaşı var. Amma illər amma deyib, amma deyib mən Canı Sulu xanımla evlənməsin. Bu Canı Sulu xanım nə deməkdir? Elgiz müəllim, amma sizə deyim, Nəriman müəllimlə Dilara xanım yaraşırlar. Bəs onların ulduzları barışır axı. Onlar yaraşırlar həqiqətən. A, sizin evinizdə Meral xanım, siz nə düşünürsünüz? Mikrofonu verəm Meral Konrad görək. Nə deyir bu? Bu iki bəydən hansı Dilara xanımla xoşbəxt ola bilər? Xahiş edirəm Nəriman müəllim, bir dəqiqə gözləyək. Şimdi təbii ki buna Dilara Hanım'ın karar vermesi gerekiyor. Aha. Hani yani biz ne desek boş. Onun gönlü kimi istiyorsa belki de ikisini de istemiyor. Belki hı hı. Daha farklı birini bekliyor. Bence de. Onun için bile mi? Bence de dedi değil mi? Öyle mi? Bəli. Evet, öyle dedi. Sahip Bey'in talebi var. Nuray Hanım telefon hattında. Alo, gel dayan burada. Salam Nuray Hanım. Salam. Her vaxtınız xeyir olsun. Neçə yaşınız var sizin? 26. Sənin neçə yaşın var? 25. Ha, bir yaş fərqli böyüksünüz siz. Olsun. Nəyə bəyəndin sahibdən? Nə xoş gəldi sizə sahibdən? Niyə görə ona elçi düşdünüz? Hə, doğrudan. Çox xarakteri, çox yaxşı olandı. Var olasınız. Hə, suallarınızı verin, buyurun. Suallarınız var Nuray xanım? Bəli. Buyurun. Aynalı olub mu? Onu bilmək istəyirəm. Xeyr, subayım. Aynalı olmamışam. Hə, mən aynalı olub ayrılmışam. Onun üçün soruşdum.
Uşaq var? Xeyr. Bürcünüz nədir? Kişi soruşur, bürcünüz nədir? Dolça. Oy, dolça. Yox, bunları hiç alınmayacağım. Amanın günüdür, sakit otur yerinde. Benim yüreğim ağrıdı. Dolçayı da xərçək bugün məhkəmələrdədir. Necə? Məhkəmələrdədir bugün dolçayı da xərçək. O kadar küsük. Ben dolçayla herkese evlilik adam 15 tanıyorum. 15 ona göre ki, kadının bayrağının altından keçende yaşamak olur. Söz kadın evde hegemonluk edirse bu yaşamana var. Amelim ne olsun demirler baş kişidir boğaz kadın. Niye mi diyorsunuz? Allah müəllimi nəsə dolça bürcünə qarşı, qadın yo, dolça bürcünə yo, qarşı nəsə bir... Hər bürcün, 3 dənə Allah Taala Rəbbimiz ona pay göndərib ki, onunla eyni əqidədə olan adamla, eyni ünsürdən, eyni üç bürcdən evlənib, dostluq, yoldaşlıq, hətta qonşuluğa da dalalət edir. Ər-arvatlıqda problem yoxdur. Mən bunu Respublikamıza, bütün Türkiyəmizdə mən bunu danışmışam. Düzdür, mən... sizin hesabınıza 15 yıl bundan qabağı məndən hesablaşdınız. Siz də bəs hər dəfə də soruşursunuz bürcü. Mən utanıram həqiqətən bura gəlməyə ki, efirdə oturub bəzi rəyləri yazırlar ki, bu nə danışır, bürc nədir, nədir? Ancaq efirdə mənim salamlayanları, astrologiya sevənləri mən salamlayıram və kanalıma abunə olsunlar ki, bürc əsasında hər şey verilir. Orada hər şey var, xanım, sən nəyə ayrılmışsan? Mən başa düşürəm, mən sadəcə siz deyirsiniz ki, yaşaya bilməzdir, qətiyyə bu mənim. Oy, oğlan getara getir, sadəcə bura. Ona görə ki, insanın tək gündüz dünyası yox, gecə dünyası var, alınmır. Aydındır, indi görəm, evlənən kişi budur, görə nə deyir? Qız gəlsin, gəlsin də sabah. Birinci gün gəlsinmi? Gəlsin. Hə, birinci günü gəl, Nuray, birinci günü gəl. Hə, gəl görək. Hə, daha bir talimi var. Onu da efirə calanmasını təmin edin. Aydındır. Onu da biz belə eləyək. Dilarə xanım qoy fikirləşsin. Nəriman da siz səhər gələ biləcəksiniz. Birinci gün daha doğrusu. Hə, Nəriman dayı birinci gün gələr. Mansur dayı da gəlsin. Dilarə xanım da biraz fikirləşsin. Görək necə olur. Nəriman dayı, biz hökmən demir ya Dilarə xanımla evlənin. Ola bilsin ki, siz yani evlənmək istəyir, vacib deyil ki, bu məsələ çəkilənəsiniz. Mən özüm şən adamım. Bəli. Xoşlayıram şənliqi, xoşlayıram. İçən deyilsən, sən mənim canım. Gülməyi. İçən deyilsən, deyirəm, içən. Şənliqi xoşlayıram. Nətər, evdə məsəl üçün kimsə nəsə deyir, o zarafatla cavab verirəm. Belə də... Deyib gülən adamsan. Bəli, bəli. Yəni, xanım səndən darıxmayacaq heç. Yox, xeyr. Pul para da var da. Allah'a şükür. Ki, deyir, oğlunla yaşayır. Dilarə xanım da dedi ki, evi elə olsun ki, bəli. Tək ikisi söhbət yaşasın. Söhbət tək Dilarədən getmir. Dilarə ilə barışa, ulduzu barışa. Ümumiyyətlə, kişi evlənməyə gəlib də. Məncə də. Ona görə Nəriman dayla evlənmək istəyənlər müraciət edə bilərlər. İndi baxarıq, seçim eləyərik. Dilarə xanım, nə fikirləşirsiniz bu kişi haqqında? Hələ fikirlərinizi bildirin. Sualınız varsa buyurun, əyləşin.